Aşpaz sessiyasına Azərbaycan nümayəndə heyətinin üzvü Rafael Hüseynov da qoşulub. O, hərbi münaqişələrdən zərər çəkən uşaqların qorunması məruzəsi ilə müzakirələrdə iştirak edib. Bu həssas mövzu ilə bağlı çıxış edən deputat əvvəlcə müharibələrin, hərbi münaqişələrin cəmiyyətə ən böyük zərbələrdən birinin məhz uşaqlara dəydiyini, bu vahimə hissinin onların sonrakı bütün həyatları boyu davam etdiyini vurğulayıb. Müharibənin bəlkə də cəmiyyətə ən ağır zərbəsi uşaqlardan onların məsumluğunu, sevincini, inamını, bütövlükdə uşaqlığını oğurlaması olduğunu söyləyib. Xocalı faciəsindən söz açan Rafael Hüseynov bu soyqırımı zamanı əsas qurbanlar sırasında qocalar, qadınlar, dinc əhalinin müxtəlif təbəqələri ilə yanaşı çox sayda uşaqların da olmasını dəqiq faktlarla assambleya üzvlərinin diqqətinə çatdırıb. Müzakirələrin getdiyi əsnada ermənilərin münaqişə bölgəsində atəşlər açdığına, yeni faciələr törətdiyinə də diqqət çəkən deputat bildirib ki, bu müharibədən, hərbi münaqişələrdən zərər çəkən uşaqları necə qorumağın yolları barədə düşünmək lazımdır. Biz müharibələrdən, hərbi münaqişələrdən zərər çəkən uşaqları necə qorumağın yolları barədə düşünürük. Biz indi bu düşüncələri bölüşdüyümüz dəqiqələrdə işğalçı erməni ordusunun atdığı mərmi, açdığı atəş sərhəd bölgəsindəki Azərbaycan uşağını yuxusundan diksindirir, yaralayır, həyatını əlindən alır. Rafael Hüseynov Avropalı deputatlara bütün hərbi münaqişələrin, müharibələrin həllinin ən qısa yolunun hər kəsin öz balasını, ermənilərin qətlə yetirdiyi 2 yaşlı Zəhranın yerində təsəvvür edə bilməsindən keçdiyini söyləyib. Hər birimiz bədbəxt Zəhranın bu öldürülmüş mələyin yerində öz balamızın, öz nəvəmizin sürətini təsəvvür edə bilsək, nə münaqişələr olar, nə müharibələr baş verər, nə belə müzakirələrə ehtiyac qalardı. Bəs biz bunu niyə edə bilmirik? Əsas sual budur, deyə Rəfal Hüseynov vurğulayıb. Xəyalə Məmmədova, Şəhlə Ağalarova, Hümbət Məmmədov, Azərtac, Strasburq.